Beş gün mehabbeti düşüm canıma, bana gözyaşını silin anoyalım. Beş gün mehabbeti düşüm canıma, bana gözyaşını silin anoyalım. Yaşımı 20'ni yazmayıp geçeyim. Yaşımı 20'ni anlayıp geçeyim. Oynamak lazım de. Karangatar oynayalım he. Saç oyanla gelir. Çalgıçılar da burada oturur. Ay ne tapot var ha bunun. Buradan eşit. Buradan da oyna da. Ay şair de yaksı değil. Helgimin ay kimi bir avdeti var. Hamit Selikler ve genel avdetine hürmeti var. Salam aziz ve hürmetli Baku News TV'nin tamaşaçıları. Hoş gördük sizleri. Yen olduğu kimi biz sizin görüşünüze gelmişiz. Bizde olan, olmayan sənət adamlarını size tanıtmak için. Baku News TV'de birbirinden farklı olarak güzel verilişlerimiz gelir. Mən həmişə arzu ederdim ki, sənət adamlarını, yaradıcı adamlarını, söz ve yaradıcı heyeti həmişə bu güzel verilişlerime, qonağımız var verilişine dəvət edin. Ve bir çox bizim qonaqlarımız da olub bu verilişlerdə. Bir çox insanlar, necə deyirlər, tanınmayan insanlar bu verilişdə iştirak ediblər. Ve arzum budur ki, biz neyin ki bu Azərbaycan Respublikamızın daxilində ve istərdik ki, xarici ölkələrdə də olan Azərbaycanlı soydaşlarımız, yaradıcı insanları Baku News TV'ye dəvət edirik. Ve onlar için həmişə bizim qapımız açıqdır. Necə deyirlər, el adetine göre həmişə olduğu kimi yenə biz öz adetimiz deyik. Qonağımız var verilişində, mən Ervan Fərmanoğlu. Bugünkü qonağım bizim, necə deyirlər, həyatının 45 ilini Azərbaycan mədəniyyətinə, incəsənətinə sərf eləyən gözəl bir insanı bugün qonağımız olacaq. Onun yaradıcılığı haqqında, onun iş fəaliyyəti haqqında söhbət açacağıq və siz tamaşaçılarımız da o gözəl insanı tanıyacaqsınız. İndi sizin icazənizlə mən həmən qonağımızı bura dəvət edeyim. Çünki ilk növbədə hər işə, necə deyərlər, qonağı qarşılamaq üçün, qonaq üçün gərək qapı açasın. Buyurun Həsən müəllim,
Hoş geldiniz. Hoş geldiniz. Sefa getirdiniz. Hem işe siz canasız. Hoş geldiniz. Buyurun keçiniz. Keçiniz. Biz sizi sabırsızlığıyla gözleyirdik. Eyleşin Hasan Malim. Çok sağ olun. Teşekkür ederim. Demek olar ki Hasan Malim 45 yıldan çoktu ki bak ömrünü, gününü, canını Azerbaycan medeniyetine, incesanatına sərf edilen bir şahs. Ben yine de Hasan Malim'e hoş geldin deyirəm. Ve isterdim ki Hasan Malim'i yakından tanımak için onun necə deyirlər hayat ve tercüme halından bir balaca söhbət açar ki göre Hasan Malim kimdir? Hasan Malim harada dünyaya göz açıb, hansı bu medeniyet ocaqlarında çalışıb. Ona göre de elə üzümüzü tuturuq Hasan Malim'e ki Hasan Malim bizim hər eşek kimi olduğumuz kimi ilk sualımız belədir ki Həsən Həsənov kimdir, harada doğulub və gözünü, necə deyirlər, bu mədəniyyətimizin, incəsənətimizin sahəsində açdığı bir rayonda mı, kətdə mi, harada bu fəaliyyətlərə başlayıbsə, xarş edir, qısaca da olsa bir tərcümə halınızdan danışasın. Buyurun. Çox sağ olun, Elvan müəllim. Əvvəlcə, mən sizin bu qonaqpərvər kanalınıza öz təşəkkürümü bildirirəm, başta siz olmalıyam və eyni zamanda bu kanalın izləyicilərini salamlayıram. Xoş gördük hamınızı, əziz Azərbaycanlılar. Bəli, Həsən müəllim, xoş gününüzdə gələk, siz də xoş gəldiniz. Mənim Həsən müəllimə belə bir sualım var. Əgər yeridən dünyaya göz açsaydınız, bu incəsənət sahəsində addımlayardınız, yoxsa yox? Üzr istəyirəm, Elvan müəllim. İcazə verin, özümü təqdim edin. Buyur, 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 buyur. Mən Həsənov, Həsən Əsədulluoğlu 1950-ci ildə Cəbrayıl rayonundan olmuşam. Və sizin sualınıza cavab vermək üçün deyim ki, bütün o yaradıcı insanlar İlk növbədə hamı kimi mənə də bu incəsənətə həvəs, maraq orta məktəb illərindən başlayıb. Hə. Pioner dövründən yadınıza gəlir. Pioner komsomol dövründən başlayıb. Məktəb öz fəaliyyətindən başlayıb. Tədricən pionerlər evi, rayon pionerlər evində demək üzv olmuşam. Oradan ən fəal üzv olduğuma görə bədii qiraət sahəsində demək ki, istedadım olduğuna görə mən hətta rayon mədəniyyət evinə də dəvət edərdilər o vaxtlar. Orada keçirilən tədbirlərdə konferans kimi iştirak edərdim. Ondan sonra mən demək 8-ci sinifi qutarandan sonra istədim bu sahədə müəllimlərimin deyək, arzusu ilə məsləhəti ilə sənətlərimi verdim, o vaxt Nadejda Konstantinovna Krupskaya'na kitabxanasılıq telefonu oranın demək ora verdim sənətlərimi orada demək o vaxt vardı klub işçi və dram kollektivinin rəhbəri belə bir fakültə vardı xalq sahibi alətlərinin ansamblının rəhbəri dirijorlu, belə fakültələr var. Fakültələr vardı, yəni mən o fakültəni bitirdim. Amma ondan qabaq mən Bakıda demək, peşə texniki məktəbində oxuyan vaxtlarda demək, Bayıldı yerləşirdi o vaxt. Texniki peşə məktəbində. Bayıldı da, 20-ci sahədə. Amma demək, Bayıldı il içadına mədəniyyət sarayı vardı. Hə, orada dram dərnəyi, xalq teatrı fəaliyyət göstərirdi. O vaxt mən dostların demək təklifi ilə gəldim həmin. Üzv yazıldım. Üzv yazıldım dram dərnəyinə. O vaxt rəhmətlik Ağa Səlim Manaflı vardı, Respublikada tanınmış rejissorlardan idi. Məni yoxladı, mənə şeir dedikdi, mənə yox. Ondan sonra da belə qabiliyyətimi yoxlayandan sonra dedi, gəl. İlk günlər, indi mən o vaxt gənc, 8-ci sinifi qutarıb gedən bir gənc tədricən mənə demək ki, epizodik rollar tapşırdı. O vaxt yaxşı yadımdadır.
Ənvər Məmmədxanın səfərin Şərqin səhərində Fəliyar oğlum Fəhlə obrazı idi. İlk rolun o. Hə. Ondan sonra İliş buxtasında İlya rolunda belə sonra Cəfər Cabarının Oqtay Eloğlunda Xas Polat, Laçın yuvasında Heydər bəy. Hə, belə-belə şey obrazlar nəsə özümü doğrultdum. Ondan sonra bir dəfə təsadüfən elə rayona getmişdim. 8 mart Qadınlar Bayramı ərəfəsində düşmüşdü. Orada məni təklif elədilər ki, gəl burada bir şeirdir. Orada Cabir Novruzun bir analar şeiri vardı, onu dedim. Demək, şeiri deyib qutarandan sonra çox sürəkli alışlarla məni qarşıladılar. Tədbirdən sonra o vaxt İspalkom deyirdilər. Kənd Sovetinin sədri. Yox, şəhər. Şəhər rayon. Rayon icra İspalkomu. İslam müəllim. İsmailov, İslam İsmailov. Bir də Qadınlar Şurasının sədri vardı, Sümüzər xanım. Qara Sümüzər deyirlər o vaxt cəvələdə. Məni dəvət elədilər direktorun kabinetinə, otağına. Dedilər ki, oğul sən haradasan, harada olursan, dedim, məsələn, Bakıdayam, belə-belə. Dedirsən, mütləq gəlməlisən rayonumuza, özdə anan təkdir, sənin Bakıda sənin nə işin var, bizə istedadlı uşaqlar lazımdır, cavanlar lazım, gəl, burada mədəniyyət evində şöbə müdürünü çağırdı, mədəniyyət evində rektor üçün, bu Həsənə burada iş verin, qoyun burada işləsin, rayonumuza bir, nəyəsə, xidmət eləsin. Bax, beləcə, başladım mənim. Sonra texnikomu qutardınız. Hə, texnikomu qutardım. Orada mənim müəllimim, sənət müəllimim. Rəhmətli Respublikanın xalqı artisti Əli Zeynalov. Əli Zeynalov. Sonra, sonra metodikadan Gülüşə xanım, Allah ona da rəhmət eləsin. Ağayeva mənim demək metodikadan mənə dərs verdi. Quluşunaslıqdan, mədən marif işindən belə dərs verdi. Orada da demək diplom tamaşamız oldu. Orada da mənə deməli Cəfər Cabbarlının Yaşar piyesində İmam Yarlıoğlu tapşırdılar. Orada da əla qiymət aldım, yəni diplom tamaşam. Ondan sonra demək tədricən mən rayon mədəniyyət evində ilk dəfə demək dərnək rəhbərliyindən başladım fəaliyyətə. Demək 68-ci ildən. Dərnək rəhbəri kimi fəaliyyətə başladım, orada bir ilə xırdalı tamaşalarda tazır verdik, eləyirdik. O vaxt, deməli, o vaxtda çoxlu tamaşalarımız olub. İndi mən onu üzr istəyirəm, istəyirəm bu yaddaşıma qeyd eləmişəm burada. Ha, buyur. Çünki hamısını onu mən yadda saxlaya bilmirəm. Burada qeyd eləmişəm, ödümüşəm. Çünki, bax, o vaxtlar Cəfər Cabbarlının Oqtay Eloğlunda Xas Polat rolunu oynamışam. Ümumiyyətlə, bu iril xırdalı çox rollarda oynamışam, amma mən əsaslarım istəyirəm, diqqətə çatdıram. Cəfər Cabbarlının Oqtay Eloğlunda Xas Polat, Ənvər Məmmədxanlı Şərqin Səhərində Heydər, Süleyman Sanaxlının Laçın yuvası Heydər bəy, İliş buxtasında İlya, Cəfər Cabbarlının Yaşarında İmam Yar, sonra Səmətulunun Vaqifində Qacar, Cəfər Cabbarlının Solğun Çiçəklərində Bəhram, Sultan Məcid Qənizadənin Xorxor tamaşasında Rüstəm bəy, Gözün Aydında Əlmərdan kişi, ondan sonra Cəlil Məmməsquldadə Kamançı piyesində Qəhrəman Yüzbaşı, sonra Asetin dramaturgu Georgi Xugayevin arvadımın tamaşasında Budalı, sonradan Kazbek rolunu, sonra Fransız dramaturgu Jean-Baptiste Molière'in Zoran təbibində Jérôme, ondan sonra bu, burada da Bakıda sizin quruluş verdiyiniz mürafiə vəkillərində Ağa Kərim. Və beləcə sonra uşaq tamaşası, baxış müsabıqədə də, yəni deyim ki, fərqləndik, layiqli qiymət verdilər bizə də. Orada da yenə Meşəbəy obrazından başlamışsın. Və beləcə, ilili xırdarı bir yüzdən artıq deyərdim ki, rollar oynamışam. Mən burada çoxlu maşallah, fəxri fərmanlar, diplomlar görürəm ondan sonra. Yəni, bunlar hamısı sizin zəhmətinizin bəhrəsidir. Bəli. Bunlar, məsəlçün, sizə verilən qiymətdir ki,
yine hiç olmasa sizin zahmetinizi kıymetlendirirler. Birinci Ümum İttifak Tiyatr Festivallarının laureatı, ikinci Tiyatr Festivallarının laureatı, Ümum İttifak idi de. Bu İttifak dağılandan sonra, Sovet dağılandan sonra, şimdi Ümum Tiyatr. Burada mesela sizin çoklu, bunlar hamısı sizin zahmetinizin, emeğinizin bəhrəsidir ki, necə deyirler sizi kıymetlendirirler. Ama ben geç dedim ki, o vaxt bizdə Cəbrayıl rayon mədəniyyət evində, demək ki, rəqs kollektivi yeni yaradı. 70-ci illərə təsadüf edirdi, 70-ci illərin əvvəllərinə. Orada deyərdim ki, ümumiyyətlə 70-80-ci illər Cəbrayıl mədəniyyət tarixinin bir inkişaf dövrü oldu başladı. Orada bir 75-ci ildə biz, demək ki, Moskva Xalq Təsərrüfatının Nailiyyətləri sərgisini Respublikada demək üzrə getdik, Moskvada təmsil elədik. Bəli, çıxışlar. Bəli, ondan sonra 77-ci ildə Vilnius şəhərində keçirilən beynəlxalq mahnı rəqs bayramı iştirakçısı olmuşam. O vaxt gənc yaşlarımda həm də mən rəqqas olmuşam. Sol rəqs. O xatirələrdən bir necə eskizlərdən qalıb bu şəkillər. Şəkillərdən vallahi Moskva VDNX. Budur bax, burada mən burada sol rəqs edirəm. Ha. Moskva dediğin kadar. Bunlar hamısı festivalda olan. Bəli. Yani görün burada tərəf. Bu da bak Vilnius'da bizim rəqs kollektividir. Bunlar şəkillər. Bu da Vilnius'da çəkilmiş. Şəkillərdir. Bu Qabaqçıl mədəniyyətçilərin Cəbrayıl rayon tarix diyarşanaslıq muzeyində tarihi lambaslı sərgi açmışdı. Mən Qabaqçıl mədəniyyətçisi kimi orada mənim çox sənətlərim qaldı o qaçqınlıq dövrünə düşdü. Bu Georgi Xuqayevin arvadının əri tamaşasından olan o vaxt saxlamışam. Budur Zoran Təbibdə burada mən Zoran Təbibdə Jerent rolunda, bu da burada Jerent rolunda. Burada bir-birindən gözəl, bir-birindən qəşəng. O vaxtlar neçə yaşında bu işlərlər baş verdi? Həngamələr deyək, bu hadisələr baş verdi. O vaxt cavan idim hələ, deyim, 40-45 yaşlarım. Yaşlarım başladı. 45 yaşlarım oldu. Sonra Həsən abi bu texnikomu qutardı və gəldi Cəbrayıl rayonunda. İşə başladınız, fəaliyyətə başladınız. Sonra bu minimumla dayanmadın, yenə üst tutdun Azərbaycan o vaxtı Mirzə Əliyev adına Azərbaycan dövlət incəsənət institutuna. Hə, onun tarixçəsi çox maraqlıdır. O vaxt, üniversitədə. Elə qısaca da olsa, nəql eləsin, fəaliyyət edir. O vaxt, demək, mən artıq texnikumu bitirmişdim. Kentkonu bitirdiyimə görə məsələn bədii rəhbər qoydular dərnək rəhbərini keçirdilər bədii rəhbər. Bədii rəhbərlikdən sonra da məni keçirdilər direktor. Demək ki, Cəbrayıl rayon mərkəzi mədəniyyət evinin direktoru. İşləməyə başladım. Əsas bax o vaxtlar bax bütün demək ki, fəaliyyətim ondan sonra başladı. Sonra rayon partiya komitəsindən, o vaxt belə adlanır, icra hakimiyyəti adlanır. O vaxt rayon partiya komitəsindən mənə çağırdılar ki, bəs sən mütləq ali təhsil normaldır, ali təhsillər gəliblər, deyirlər, necə olur ki, bu texnikomu qutaran, mədəniyyət evin direktoru, amma bir, hə, belə. Məni göndərişlə, o vaxt sağ olsun, o vaxt məni göndərdilər. Həm də bu, o vaxt, indi olmasın, Komünist Partiyasının üzvüydüm, partiya keçmişdilər. O xəttinə məni göndərdilər, partiya xəttinə. Göndərişlə. Hə, göndərişlə, bəli, göndərdilər. Gəldim, orada da yenə qiyabı təhsilimi davam elətdirir, bax, beləcə. Orada hansı fakültəni bitirdin? Orada, demək ki, mədəni marif işinin təşkilatçı metodisti. Metodisti. Bəli, bitirdim, əla qiymətlərlə. Və qayıtdınız yenidən Cəbrayıl. Bəli. Cəbrayıl da qayıtdınız, başladınız fəaliyyətinizi. Sonra bu fəaliyyətlə müəyyən tamaşalarla, müəyyən quruluşlarla, müəyyən işlərlə bu Azərbaycanımızın mədəniyyətinə, incəsənətinə başladınız xidmət eləməyə və birdən-birə, necə deyərlər, göy uzunu buludlar aldı, qara buludlar aldı və o bizim mənfur qonşularımız, heç onlara qonşu da demək olmaz, ermənilər
birdenbirə öz az gözlükleriyle, öz nəslinin uzbatlarından geldiler. Sizin o yaşadığınız güzel Cəbrayil rayonuna da hücum keçdi ve kaçkınlık dövrü de oradan başlandı. Aslında siz kaçkın değilsiniz. Amerika'dan gelmemişsiniz, Hindistan'dan gelmemişsiniz. Azerbaycan görülmez bir hissedi. Cəbrayil rayonunda Azerbaycan'ındır. Azerbaycan elbette, elbette. Yani ki, elimizden, obamızdan didercin saldılar. Ama esas o əza vəziyyətler de oradan başlandı. O gördüyünüz işler de necə deyirlər, helalə, bəlkə də belə bir şəkillərin min dənəsi olarcı qaldı mədəniyyət evində, sarayda. Ondan sonra orada indi o həsrə hərdən adamın yadına düşer. Necə deyirlər, bir insanın qəlbində niskilli əmələ gəlir, kövrəlir, eləyir. Bak bu, bununla bağlı siz yine bu sahədə nə çəkmədiniz? Böyle de bu sahədə də çalışırsınız. O qaçqınlıq dövrün deyəndə nəsə elə bir ah çəkirsiniz. Bilirəm, hamımızın dərdidir bu. Əlbəttə, torpaqlarımızın 20% işğal altındadır. İnşallah biz Allahın köməkliyi ilə biz o torpaqları geri qaytaracağıq. Bizim çox hörmətli Ali Baş Komandımızın, Prezidentimizin necə deyərlər, səy nəticəsində, siyasəti nəticəsində o torpaqlar geri qayıdacaq hamısı. Erməni müvəqqətidir orada. Müvəqqətidir, torpaqlarımız geri qayıdacaq. Biz yenə gedirik o Cəbrayilimizi, Zənginanımızı, Şuşamızı. Bəli. Çünki mən özüm o vaxtı, Tənqi Təbul Teatrında işləyən vaxtı, gəzirdik, rayonları gəzirdik ondan sonra. Başka bir teatrda işleyen de Şuşa'da, Gastrol seferlerinde olurdu. Azerbaycan'da çok güzel təbiyyatlı, güzel bölgeleri, o bölgelerde yaşayan güzel qonaqpərvər insanların ben görmüşüm. Herden o günleri ben de hatırlayandım. Kövrəlirəm, doğrudan da deyirəm. Ne kadar güzel, şimkar, güzel təbiyyatlı. İnşallah biz yine de qayıdacağız ora Allah'ın köməkliyi ilə. İnşallah. Buyurun Həsən Bəyim, o kaçkınlık dövründən yenə deyirəm bir balaca kədərli günlərə. Elvan mənim o hamımızın yaralı yeridir Qarabağ. Yarı Qarabağ yarası Qarabağ dərdi. Hamımızın yaralı yeridir. Doğrudan da bu Qarabağ hadisələri, Qarabağ müharibəsi bütün yaradıcı insanların yaradıcılığına böyük təsir oldu. Qabağ o belə deyək də, o xoşbəxt, sakit, sülh dövründə sevgiden, məhəbbətdən, yəni əsas istiqaməti götürmüşdü oraya. Nə bilim, o partiya xətti ilə olan tədbirlərə əsas o meylimizi vermişdik. İndi istərsəməz deyim ki, mən Bakıya ilk dəfə o məcburi köşkün kimi gələndə çox yerə əvattım, düzdür. O vaxt, üzr istəyirəm, mənim o meydan tədbirlərimdə olurdu. Mənim ilk meydan tədbirim demək ki bizim yerli Sovet İttifaqı həmanı Cəmil Əhmədovun xatirəsinə həsr olmuş meydan tədbiri. Həsən mənim cavanlıq dillərində vallahi. Kütləvi tədbirlərim, ondan başqa Həzəsanovun xatirəsinə, qələbənin 40 illiyi ilə əlaqədar olan Həzəsanovun xatirəsinə həsr olunmuş demək qəhrəmanların daşıyan kolxozda böyük tədbirim keçirdim meydan tədbiri. Sonra Novruz bayramı tədbiri, 1 may tədbiri. Bunlar mənim stadion tədbirlərim. Burada nazir... Bir dənə tədbir siz keçməyin. Bəli, bu təbii. Onu bütün deyəm o Cəbrayillər görənlər bilir ki, yəni bu deyim ki yada salınlar o günləri. Yox, gəlirdilər. Nazirlikdən demək istəyirəm, yəni nazirlikdən də nümayəndələr gəlirdilər, mənim əziyyətimə qiymət verirdilər və deyir o vaxt Oktay müəllim var, indi nazirlikdə işləyir. O idi, rəhmətli Ələsgər Quliyev vardı. O da gəlmişdi tədbirlərin birində. Dedi ki, səni biz demək elmi metodiki mərkəzdə ştatdan kənar resurs kimi sizən dəvət eləyir. Sən bizə bu işlərdə kömək eləsən. Kömək sərişdən var. Onu demək biraz nadanlıq olar. Mən bir dənə də söyləyim ki, mən bu meydan tədbirləri ki vardı. Qabaq Abdullah Qurbani var, indi müdafiə nazirliyində. Bəli, palkovnik. Bəli, teatr şünaslığı qurtarıb. Mən ondan çox şey öyrəndim.
Çünkü onun səriştəsi vardı, çox tədbirlər keçir. Bizim rayonda bir neçə tədbir. Ondan sonra mənim o gəlib tədbirlərimin birində iştirak elədi, mənim meydan tədbir. Sonra dedi ki, Həsən qardaş, mən bir də bura gəlməyəcəm. Sən ki, burada... Niyə? Hətta dedi ki, mən katibə də deyəcəm. Katibə də deyəcəm. Sən burada oğulla mənim bura gəlməyim düzgün deyil. Hətta katibə də belə taşımışdı, biraz təəssüf olmasın. Dedi, katibə demiş ki, xaric edirəm o kalkos tədirlərinə deyin ki, o yetim oğlandır, sonra sonra bir kəstum alsınlar, versinlər, sağ olsunlar. Aldılar və o bax, Həzəsən o kalkosunda o tədbiri mən keçirəndə gətdilər, nəysə, bana bir kəstum aldılar, sağ olsunlar. Ha belə. Həsən bəy. Ya o, onu demək, söz təsviz yarım çıxdı. Gəldim, düşdüm Bakıya, qaçdım elm metodika pərkədə. O vaxtda deyə sokaqda elə belə qarma qarışıqlığıdır. Elə o hadisələr başlamışdı. Elm metodika mərkəzə getdim, gördüm, elə yazıq danışdılar ki, Həsən müəllim, valla bu dəqiqə ixtisarlar gedir, yaman gündür, burada yenə get ziyalılar evin, Akif İslamzada o vaxt orada işlədi, sonra Fikrət Babayev gəldi deyəsən. Bakı Mədəniyyət İdarəsi. Mədəniyyət İdarəsi, hə. Gedir ziyalılar evi, bəs gedir onu... Sonra rəhmətli Həsən ağa mədəniyyət. Hə, gedim orada əmək haqqı nə qədərdi, nə bilim o vaxt neçə idi, belə gördüm, cüzü bir əmək, dedim onu ilə mən bala saxlayalım, dedim, beş baş. Hələ, ondan sonra çox... Qaçqın adı. Qaçqın, hələ də. Qaçqın demirəm, özüm. Çünki qaçqın təmizləşi, bu məcburi köçün. Məcburi köçün. Hə, burada da mən... Bəli, Azərbaycan hamısını da. Qaçqın olmaq olardım ki, Qazaxıstana qaçardım. Başqa bir yerə yerəsini. İndi Həsən bəy, o... Bax, bu... Bəzən yuxularımızda görürük, anamızı görürük, atamızı görürük. Onumuz, elimizi, oğamızı görürük. Bu yuxularımıza... Cəbrail təzmən girir. Ooo, hər gün, hər gün Allah haqqı. Bax, o da işçilər də bilir, bizim işçilər. Binəqədi mərkəzi mədəniyyət işçilər çox gözəldir ki, günüm sağadığım o internetdə Cəbrail şeyir. Həsən bəy, bu Aşıq Azaflı'nın qızı Dilara Azaflı. Gülar Azaflı. Gülar Azaflı. O vaxt gəlmişdir, o Aşıq Qurbani bayramı keçirildi o vaxt. Orada demək ki, Aşıq Pərinin məzarı önündə çəkilir o. O Cəbrailin harayında, haray çəkəndə, o sizin gözəl şeir demək qabiliyyətinizlə bələdə, bəlkə deyirəm elə o günləri yada salaraq o gözəl o şeirlərdən birini deyəsiniz bizim televiziya tamaşaçılarımızın. Ərman müəllim, bayaqları qeyd elədim. Eşitsinlər, dinləsinlər. Hamı kimi bizim yaradığı insanlar kimi Allah'ın dərdi, istiqamətini dəyişdi. Mən istərdim bugün bir monolog şəkilində. Buyur Həsən bəy, bax bugünkü qonağımız sizsiniz. Ürəyinizdə nə varsa hamısını açın deyin. Buyurun. Bu torpağı kimin qarşı tutdu ilahi? Axın nə idi bu xalqın günahı? Tarixin dərslərini niyə belə tez unutduq? Babəki xəyanət toruna salan, Səhri Sumbatın zor balayan, Silva Kapitikiyan, Robert Köçəryan adlı nəvələrinin fitnə fəsadlarını niyə vaxtında görə bilmədik? Birinci Piotrun vəsiyyətnaməsini oxuyandan sonra niyə qəflət yuxusundan ayılıb özümüzə bir gün ağlamadıq? Niyə yaddaşımız körlaşdı, ağı qaradan seçə bilmədi illər uzunu? Xan kəndinə Stepana Kert, Ağdəriyə Marda Kert, Xocəbəndə Martuni deyə-deyə qondarmar beynəlmilər havasına züyük tutduq. Qribayezovların xeyir duası ilə duruna gözlü, şah yuqarlı torpaqlarımızda İrandan, Turandan gələn o Qarası köçünə yer yurt verəndə niyə Ərdəbildə məzarı od tutub yanan Xətainin haini harayını eşitmədik? 1918-ci ildə Göyçədə, Dərələyəzdə, Samaxıda, Qubada, Gəncədə, Bakıda minlərlə Azəri türkünün qanına xıdan Şamiyanlara, Mikayanlara mətiyyələr yazmağa necə əlimiz var gəldi? Gülüstan Türkmənçay bağlaşmalarında kimlərdi bu xalqın taleyini həll edənlər? Harada qalmışdılar o vaxt
ağı qaradan seçməyi bacaran afsaqqallarımız o vaxtlar. Andranikin nəvələri ocağımızın başında gəlin olandan başladı bu yurdun faciəsi. Axçilərin yarlı yaraşıqlılarını başçılarımız özlərinə katibə, məşuqə edəndən başladı bu yurdun faciəsi. Ah çəkib, ot tutub yanında kərəm, biz onda keşişi tanımalıydıq. Kökündən, soyundan ayrı düşəni vaxtında, vaxtında qınamalıydıq. Biz isə kərəmə qibdə elədik. Kərəm cığırını yola çevirdik. Baxmadıq arada bitən tikana nə qədər cavanı güdaza verdik. Qarayıb qaldılar öz qızlarımız. Onların günahı axı nə idi ki? Həsrətdən saralan bu çiçəklərin əslidən nələri əski idi ki? Yanıq kərəminin fəryatları da qaytara bilmədi bizi bu yoldan. Yeni keşişlərin yeni fitvası yenə də açmadı gözlərimizi. Vaxtında, vaxtında eşitməliydik yanıq kərəminin fəryatlarını. Vaxtında oğuddan qorumalıydı atalar, analar, evlatlarını. Vaxtında, vaxtında eşitməliydik yanıq kərəminin fəryatlarını. Dəlsən məlum, bizim o qədər o yanıqlı ahlarımızı, fəryatlarımızı eşitməyiblər. Ona görə də, bax biz, necə deyərlər, torpaqlarımız getdi. O erməniləri həmişə özümüzə yaxın bildik, ondan sonra boynumuza çəkdik. Süfrəmizin başında otuzdurdu, onlar da axırda naxələf çıxdı. Bir ataların bir sözü var ki, ilanın ağına da lənət olsun, qarasına da lənət olsun. Həsən müəllim, bu dediyiniz şeylə görürəm, ürəkdən çox yanıqlı sözlərlə, səslərlə ifa olunur. Mən arzu edərdim ki, bir vaxtlar qayda sözü ilə o doğma torpaqlarımızda da, orada da o, necə deyərlər, elə bir günə ki, bir qisas alan insan kimi, o, bax, bu sözləri orada deyəcəyiz ki, bax, görürsünüz ki, vaxtında biz sizi tanımadıq. Amma biz vaxtında qayıtdıq, gəldik, sizi də bu torpaqlarımızdan rədd elədik, qovduq, çıxardıq. İnşallah. İnşallah, tək ki o gün... O günə çox qalmayıb. Bəli, bəli, inşallah. Həsən müəllim, bu yaradıcılıqla bahəm, deməli, Vahid poeziyasında da gəldiniz, bir müddət çalışdınız. Orada da öz, necə deyərlər, istedadınızla, öz yaradıcılığınızla müəyyən işlər gördünüz. Müəyyən işlər gördünüz. Bu haqda nə deyə bilərsiniz? Hə, Əlvan müəllim, o vaxt harada ilişdim, o kino məcburi köşkünlük ki, dövrüydü, o vaxt gəldim, mədəniyyət sahəsində iş tapa bilmədim. Gəldim zavodda, o gəmi təmiri zavodu var, İlham Allahverdiyev adına, gəmi təmiri zavodunda girdim fəhlə işlədim. Məni fəhlə qəbul eləmirdilər, deyir, sən ali çəkil adamsan, ali çəkilsən, gəl sana injineri verir, dedim, akşi, mən fəhləlikdən qalxmışam. Qayıdıram, deyir o kəndinə qayıt. Qayıtdım, tədədən kəndimizə. Başladım, 9 ay orada fəhlə işlədim. Təsadüfən bizim Tarix Yaşınasıq Müzeyin direktoru Tariyel müəllim gəlir bu mədəniyyət idarəsinə, Bakışar mədəniyyət, o vaxt Fikrət Babayev indi nazirlikdə işləyir. O deyir ki, bir Həsən vardı, Cabrali, Şehrizad deyirdi, onu haradadır bu dəqiqə, deyir, fəhlə işləyir. Zavodda fəhlə işləyir, onu tap gətir mənim yanına. Nəyəsə, Tariyel müəllim tutdu mənim üçün, getməliyi yoruq, sən mədəniyyət edirsən, fəhlənər, yarışır. Gəldim, nəyəsə, sağ olsun, babaya boy, yaxşı insanlar həyatda var. Tapsıdı işçilərə, dedi ki, görün, harada boş yeri var, o elə-belə mədəniyyət işləyir, mütləq iş verməliyik biz burada. Nəyəsə, məni göndərdi Şərifzadadına mədəniyyət evinə bədii rəhbər. Oraya getdim, qısa bir müddət ərzində, orada bir gözəl bir kollektiv yaratdım. Orada hətta o, demək ki, Cəbrail ki, musiqiçiləri vardı, hamısı pərən-pərən düşmüşdü, resimdən müxtəlif. Yıldın hamısını. Bakıda həyərkən, mənim Xudafərin ansambulu idi, o vaxt
demek ki Xudafərin ansamblın üzvlərimi orada yığdım, həmin ansamblı bərpa elədim. Sonradan mən oradan çıxandan sonra o Kah kollektiv adına layık görüldü ansambul. İndi də elə həmin o Şərifzadədə fəaliyyət göstərir. Zivər xanımın rəhbərliyi altında. Sonra aradan bir həm də eyni zamanda bizim mənim o keçirdiyim tədbirlərə demək Əbilov adına mədəniyyət evinin bədii rəhbəri Mehmet Əskərov gəlmişdi, dedi qardaş, mən sənə aparacam Əbilova. Gəlməzsən orada poeziya teatrım verəcəm sənə, sən orada Gəldim, orada da yaxşı tədbirlər keçirdi, bir neçə 20 yanvarla bağlı, ondan sonra Xocalı soyqırımı ilə bağlı bir neçə kompozisiya işlədim. Orada da yaxşı neyse, o kollektiv yarattım. Sonra məni bu Vahid Payeziyev ki yaradıldı, o vaxt məni dəvət elədilər Vahid Payeziyevinə. Gəldim orada, başladım fəaliyyətə, biz orada harada bir 15 il. Çalıştım orada da çoxlu tədbirlər, bütün o karifey muğam ustalarımız var ki, çoxları yaşayır, çoxları... Bəli, burada olmuş Sabah Abdiyev. Bir neçəsi də dünyasını dəyişiblər, bir yerdə şəkilimiz var. Hamısı orada, Habil Əli, Arif Babayev, nə bilim, Əl Baba Məmməd olur. Şəfa Qəhrəmanov, rəhməti mənim tələbə yoldaşım olur. Yəni, çoxları Sabir Mirzəyev. Hamısı demək olar ki, orada olurdular. Hamısı, onların bütün yaradıcılıq gedir. Şairlərin o, Ələhbər Şahidin, Ələhbər Vahidin, Fizulinin, çox adamların, hətta unudulmuş o sənətkarlar vardı ki, onların biz, yəni xatirə gecələri çəkirdik. Yəni, yeni çapdan çıxmış demək olar ki, kitabların əksəriyyətini, orada təqdimat mərasimləri. Və burada kitablar da var. Orada, demək, Novruz bayramı. Məsələn, orada şəkildə də var, Novruz bayramı keçiriyor, orada Dədə Qorqudu oynadım. Yəni, çox tədbirlərimiz oldu orada. Orada da demək olar ki, mən həmin senaryon özüm yazardım, quruluş kirəsində orada mən eləyərim, yəni təşkilatçılardan biri məndim. Şahin Beydiyev oranın direktoru idi, mən də orada demək, mədəni küçlər, işlər, hamısı, təsərfaç, hamısı, demək olar ki, bir mavin kimi, mən baxırdım. Məlimin o yazdığı bəzi, o müəyyən... Bəli, burada 6 dənə kitab var, Cəbrayılın o yaradıcı insanların, Şair Əzim Musa var, Cəbrayılı. Demək, onun təşəbbüsünün, o, demək, Cəbrayılın o yaradıcı ziyalarının, o yazılarını, bax, o kitablarda, onlardan da birinin müəllifi mənəm, demək, kitablarım var, 7 dənə kitabdır. Onların da müəlliflərindən biri mənəm. Orada hər kitabda mənim 7 dənə hekayəm çıxıb. Sırf Cəbrayılın, demək Cəbrayılla bağlı o maraqlı adamlarla, o baməzə insanlarla həsr elədiyim demək ki, yazılar üçün orada çıxıb. Sonra mənim o mətbuat, o dövrü mətbuatda mənim bir sıra məqalələrim çox, çoxlu, 100-dən artıq məqalələr onlardan Bir qismini ancaq gətirə bilmişəm bura, çünki çoxdur orada da bir yerimiz darışqalı oldu burada. Mənim haqqımda da burada yazılar gedib Mədəniyyət qəzetində. Bəli, Kredo qəzetində mənim haqqımda, fəaliyyətim haqqımda yazılar gedib. Yəni, çoxdur, yəni, vaxt aparar. Bəli, bəli, sizlə. Bu qəzetlərdə hansı sizin məqalələriniz, oxumuşam, baxmışam, çox məmnun oldum, tanış olmuşam, bəli, bəli. Bunlar hamısı, necə deyərlər, sizin o zəhmət uzun dəhərəsidir ki, ikinci dərəcəli diplom. Bu, Əlvan müəllim, bu diplom, demək, mən Cəbrayıldə kənd peşə texniki məktəbi vardı, orada mən estetikadan dərs deyirdim, həm də bu, Demək, öz fəaliyyətini mənə həval eləmişdilər. Orada, demək, Respublikada peşə texniki məktəblər arasında keçirən bədii öz fəaliyyət arasında, deməli, müsabiqələr keçirdi. Orada, demək, Respublikada ikinci dərəcə, demək, ikinci yeri tutdu, ikinci dərəcə diploma layiq görüldü burada, belə. Yəni, burada çoxdur, yəni... Fəxri Fərmanlar. Sonra, burada... Bu, Fəxri Fərmanda ki, Binəqədidə işlədiyiniz var. Hə, bunu, Binəqədidə, hə. Sağ olsun, Ərvan müəllim də bizim teatrın, Ana Dadaş Qurbanov adına xalq teatrının rejissordur mənim, Ərvan dostum, qardaşım. Bizim onu da deyim ki, madem ki gəldi çıxdıq Binəqədiyə, mən qabaq dediyim kimi, qeyd elədiyim kimi Vahid Payeziyevində işləyirdim. Sonra bizi, sağ olsun dövlətimiz,
prezidentimiz deyin bizə bu məcburi köçkünlərə, qaşqınlara demək ki, yer verəndə şərait yaradı. Bizi də şərait köçürdülər yeni mənzillərə, bizi köçürdülər. Gəldim Mehtabat Gənclər Şəhərliyində məskən saldıq. Elə sağ olsun Əli İkram müəllim, Mədəniyyət və Turizm İdarəsinin rəisi Əli İkram müəllim. Hə, gəldim ora, sağ olsun demək ki, Zivər xanım. Zivər xanım Abbasova çox fədakar mədəniyyət işçidir o da. Bizim mədəniyyət evinin direktorudur. Direktorudur, həm kollektivin başçısıdır, həm anasıdır. Gözəl mədəniyyət işini bilən. Gözəl bir xanımdır. Ona da salamlarımızı yetiririk. Ona da uzun ömür sağlığı. Öldü incəsənətin məzunudur yəni. Bəli. Yəni sağ olsun bizim üçün indi bu dəqiqə bizim mədəniyyət evimiz demək ki, əsaslı təmirə dayanır. İndi oranı çox səbirsizliyi ilə gözləyirik. Elə bilmək İnşallah. Ki, biz həmin o mədəniyyət evində yeni-yeni uğurlara imza atacağıq. Çox demək ki, geniş böyük arzularımız var sizin orada. Həm xalq teatrımızı, həm o bədii öz fəaliyyət kollektivlərimizi orada inkişaf elətdirəcəyik, xalqımıza xidmət eləyəcəyik. Həsən bəy, bir balaca da o keçmişki günlərə qayda, haradasa 75-77-yə qədər, 78-ə qədər. Mən də o vaxtı bu Göyçay Mədəniyyət Evinin Xalq Teatrının üzvü idim və biz festivala gəldik. Festivala gəldik burada. Deməli, birinci festival, Ümumi İttifaq Teatr Festivalı 75-77-ci illərdə əsasında götürülmüşdü. Bu aralarda olardı. Orada biz ilk dəfə Vaqifi gətirmişdik və yer qazandı. Bizə birinci Ümumi İttifaq Teatr Festivalının laureatı kimi qəbul olundu. Mən orada da Vaqifdə təlxəyə oynuyordum. İndiki kimi yadımdadır, rəhmətli Əlil İskəndərov. Belə dahi sənətkarların qarşısında çıxış eləmək, onları görmək, onlarla ünsiyyətdə olmaq, deməli, hər həvəskar artistə nəsib olmuyordu. Amma o bizlərə nəsib olurdu. Və sonra 1978-ci il idi, biz Aydın tamaşasını hazırladıq. O vaxt ki, mənim rejissorum Nüsrət Muxtarov rəhmətli və mənim bir abəsdə o sənətə gəlməyimdə də səbəbkar Nüsrət Muxtarov idi. Bizim kəndə deyə bir haşiyə çıxım, o vaxtın mədəniyyət işçiləri bu pambıqçılar üçün konsert gətirilirdi. Və orada bunlar səhnəciklər oynadı, Nüsrət Muxtarovza bir neçə aktyora. Mən də onda 5-də oxuyurdum, 6-da oxuyurdum bak beləncəyinə və sonra kətdən bir nəfər dedi ki, və bizim kətdə də bir artistimiz var, gülmək üçün dedilər bu. Söz mənim deyir ki, kimdir, elə kimdir? Məni göstərdilər ki, budur. Dedi, onda mənə bir dənə, elə bu tamaşaçıların qarşısında bir şehirdən zaddan nə bilirsən. Mən də bu Hikmət Ziyanın bir xoruz və çirpərə şehri var, satirik şehirdir. O deyəndən sonra, dedi, sən oca artıq oldun bizim xalq teatrının üzvü. Deməli, gəlirsən, sözüm onda yox, gəldim, getdim. O vaxtı o festivala gələndə, ikinci dəfə festivala gələndə biz Aydını hazırlayıb gətmişiz. Sizin də Cəbrail rolunda, deməli, xalq teatrınız hansı əsəri idi? Ölürsəm, o vaxt biz dərnək demək ki, dərnək idi. Həmən elə bax, o ərəfələrdə də bizə 3 dənə tamaşa təqdim elədik. 3 dənə tamaşa təqdim elədik həmin illərdə bizə xalq teatrı demək təqdim elədilər. Amma çox təəssüflər olsun ki, yəni şəraitimiz, maddi-texniki bazamız olmadığına görə müvəqqəti dayandırdılar. Orada bir an mənim gözümə sataşdı bir afişa vardı ki, dəvətnamə, orada sizə buradadır. Tapdım, burada deməli. Mən var, o illərdən yadigardı. O illərdən yadigardı. Biz o vaxt Georgi Xuqayevin arvadımın əri tamaşasını. Burada da bizim Göyçayımız, deməli. Aydın, Cəfər Cabbarlı'nın Aydın tamaşasında. Mən Səlim oynayırdım burada. Səlim obrazını yaratmışdım. Yəni ki, bu tarixdir. Həsən mənim də maşallah olsun, bu tarixi şeyləri hamısını yığır, saxlayır. Üç arxivim var. Bəli. Deməli, o vaxtdan bəri, deyir, dağdağa rast düşməsə də, insan-insana rast düşür.
Gör, axırda gəldik, Həsən müəllimi, mən öz bizim bakımımızda. Kollektivdə, bəli. Bəli. Görüşdük. Və sonra da Həsən müəllimlə biz görüşdük, Günəqədi Mərkəzi Mədəniyyət Evindəki. Hal-hazırda mən orada çalışıram, Ağaddaş Qurbanov adına teatrın rejissoru kimi. Və Həsən müəllimə, necə deyərlər, həm də səhnə fəaliyyətində, həm də bir aktyor kimi, həm də o gözəl qələmi var ki, yazır, yaradır, eləyir. Və müraqiyyə vəkillərinin, mən festival idi da hazırladım. Orada da Ağakərim rolunu mən Həsən müəllimə təqdim elədik. Həsən müəllim bu rolun öhdəsindən də yaxşı gəldi. Və sonra biz keçən il deyək də festival idi. Orada da Ələsgər Qurbanovun Dostlara düşəndə piyesini götürdüm, hazırladım. Orada da Həsən müəllimə mən o meşənin Meşəbəyər rolunu oynadı. Bəli, Meşəbəyər rolunda hazırladı. Deməli, bu Ağakərim roludur. Bak beləncəyinə. Hazır baba rolunu verdi, mən də Meşəbəyini və o tamaşanı da ki, necə deyirlər, lenta alınıb yaxşı kimi bir tarixi iş kimi. Mən istərdim ki, həsən mən o tamaşadan bir balaca fragmentə baxaq, sənin oynadığın rolları. Sonra da söhbətimizə davam edəyək. Çox buyuraq, baxaq. Ancak babacan, ihtiyacım.
Bize bir yol göstersin, bizimle bir yerde gitmesin ha. Aferin, aferin. Sen bizi oranın
Taşöz de yalnız hilekar değil de mübarize parmak lazım baba. Ay baba, sen benim dersini bilmiyorsan he? Benim eğer tepeköze okşayan birinde de maskam olsaydı. Ben ona bilerdim nerede dersi. Ha? Bu hiç de çetin iş değil, bu derler. Al, bu da senin arzuladığın maska. Şimdi getir başına, kes, gecikme yolu. Çok güzel, aferin, öbür iki var. He, indiğin buna bak. Git yoluya, gör orada neler var. Oğlum, tam da buna bak. Ehtiyatlı ol ha. Ehtiyatlı ol, Tepegöz sağ kanıçan adamdı. Niye? Bakın niye? Bakıyorum diyor. Öz başına aldın abi. Ben de aldım.
Yapacağız var burada bile yapmadım. Doğru aferin, aferin. Seni verdin dostlarım. Hemşe bak böyle dostum, kardeşlerim. Dar günde, çetin günde, birbirine arka durun. Ata babalarımızın müdürlük sözlerini hiç bak yaddan çıkartmayın. Birlik olan yerde birlik var, gelebe var, sevinç var. He, ne diyorsun? Gelin gelmemizle ona birlikte şenlik edelim. Helal olsun görün. Bak böyle, yanına gelin. He, geçin. Mən yenə deyirəm ki, Həsən müəllim öz canını, qanını, öz necə deyirlər, bacarığını, istedadını Azərbaycan mədəniyyətimizin, incə sənətimizin inkişafında az zəhmətləri olmayıb. Mənə elə gəlir ki, bu zəhmətləri nəzərə alarıq Allah qoysa, Həsən müəllimi də necə deyirlər, sevindirərlər bizim mədəniyyətimiz, bizim mədəniyyətimizin rəhbərləri. Dur, neçə ildir? Bir igidin ömrüdür, 45 il. Elə bir gidən ki, hansısa bir pəhlivan ömrüdür, igidir. Mən məsəlsin, 1976-cı ildən gəlmişəm səhnəyə. İlk mənim 76-cı ildə oynadığım Vaqif tamaşasında Təlxəyə oynamışam. Və bir çox rollar sonra, mən indi daha sadalamaq istəmirəm, çünki əsas bugünkü qonağımız Həsən müəllim olduğu kimidir, Həsən müəllim haqqında danışacaq. Həsən müəllim, burada indi bəzən görürsən ki, Həsən müəllim el şənliklərində də bu Novruzu, Dədə Qorqudumuzu burada təmsil edir. Hər dəfə də bu Dədə Qorqudu çıxanda bir axsaqqal kimi, ondan sonra öyüd nəsiyyəti ilə həmişə də yanıqlı. Çünki o yanıqlı, o elindən, obasından necə deyərlər, gəlmiş bir insan kimi həmişə yanıqlı bir haray çəkir. Mən inandırıram ki, bu haraya da səs verən olacaq, tapılacaq, inşallah. Ərman bəlim, elə geri gəlmişkən, bəlkə elə Müzəffər Şükürün bir Dədə Qorqud şiiri var. Buyur, buyur Həsən müəllim, buyur, buyur. Bu günlərim mən yenə deyirəm ki, siz bizim qonağımızsınız. Burada Həsən müəllimin o işlədiyi kollektivdir, vahid teatrıdır, sonra başqa yerlərdə çalışırdı. İndi hal-hazırda bizdə mədəniyyət evində son 2 ildir də çalışırsınız Həsən müəllim. Yoxsa 3 ildir? Yox, 2 ildir. Hə, 2 ildir. İndi Allah qoysa bizim mədəniyyət evimizdə və
bərpa olunandan sonra mən inanıram ki, orada gözəl-gözəl şeylər var. Bu da ki, bizim 20 yanvarı, bunu da mən quruluşum verimdir. Bəli, siz quruluşum verimdir. Bunu da mən quruluşum verimdir. Bunu da İlham müəllim yaxından götürsə, lab yaxşı olar ki, burada kaldettir. Yani bizim mədəniyyət evi söküldüyünə görə biz fayədə buna hazırlamışdıq. İnandırım sizi, bu öz fəaliyyət işi də çox çətin işdir. Kaldettib yığmaq, onu tapmaq, eləmək, həvəskar çıxışlarımızdır. Bəli, Həsən müəllimin burada çıxışlarıdır. Bizim gözəl sənətkarımız olan Habil Əliyevlə də bir yerdə bax. Allah Habil müəllimə də can sağlığı, uzun ömür versin. Səvail bələdiyyəsində. Səvail bələdiyyəsinin Novruz bayramında. Novruz bayramında ki, olan çıxışlar. Mən təşkil eləmişim, Senar müəllim. Bəli, bəli. Mən gözümdə aparıcı kimi, yəni. Çoxdur, tədbirlər çoxdur. Təhsil bu, biraz uzun çəkər, yorulurlar. Bu da Muratiyyə vəkilləndi mən. Hazırladım, Ağa Kərim oynayır. İnşallah biz Həsən müəllimdən elə illər boyu işləyəcəyik. Yerdə yenə bir sahədik, həmişə də... Ömür vəfa eləsən. Mən elə o şey Türklər demiş, əcaba bu, canlı bizim bir karateyimiz. Vilnus şəhərində, demək bu, Rusçan. Rus qızıdır. Rus qızıdır, bəli. Bu da ki, mən ikimiz konferansı, tədbiri. İdarə edirsiniz burada, bəli, aparırsınız. O, bu meydan tamaşaları. Bu da mənim tədbirlərimdə. Bu Cəbrayıldır da, hə? Meydan tamaşalarından, hə? Cəbrayıldır, Cəbrayıldır. Meydan tamaşası hazırladığı bir tamaşalardır. Bəli, aktyorlar evinin qarşısında idarə gəlmişdi orada. Festivala gələn vaxtda. Bəli, festivala. Qəhrəman yüzbaşı rolunda, bu da burada bəyəxləri qeyd elədim. Həsən ağam, bir dənə də bir sual verəcəm ki, nəcəb siz teatrlara özünüzü yönətmədiniz, bir aktyor kimi? Bilirsiniz, Əlman Əlman. Bunlar indi xalq teatrlarının səviyyəsində olan bir tamaşalardır, məsəl üçün. Əgər mən inandığım dövlət teatrlarında nəcəb belə gedib bir aktyor kimi çalışmadınız, buna kimsə mani oldu, yoxsa... Yox, bilirsiniz necədir, o vaxt mən hələ gənc idim, deyək ki... Dediyim, qeyd elədiyim kimi o dərnək üzvüydüm, o İlisad Məmədəniyyət sarında. O vaxt mənə dedilər ki, sənin də istedadın var, get, gənc tamaşaçılar teatrına müraciət edilər. Gəldim ora, məni yoxladılar, dedilər, hə. O vaxt rejissor Ağa Kiçik Kazımov. Ağa Kiçik Kazımov da, hə. Hə, demək ki, məni yoxladım, ha, Şehrizad dedik, gələdi, dedim, hə, olar, olar, yaxşı, harada qalırsan? Dedim, peşədə oxuyuram. Bir yerdə qeydiyyatım var. Hə. Dedim ki, yox. O qeydiyyat başımıza bəlayıb. Hə, ondan sonra da elə, vəziyyət elə gətirdi ki, o bayaq qeyd elədim. Getdim rayona və ilişdim qaldım. O qeydiyyat həmişə bizim başımıza bəla olub ki, bəli, bir Azərbaycanlı olasan, Azərbaycanda yaşayasan, praktika deyirlər də, gələk sənin qeydiyyatın olmalıdır ki. Çünki o vaxtı, mən də o şeydə, 78-ci ildə biz hazırladıq, gəldi bir yenə də festivalda, elə ikinci dəfə də bizim rəhmətli Ədil İskəndərov professor, orada mən toy komediyasında Şirəlini oynuyordum. Gəldi, baxdı, elədi, dedi, qadam, sənin yerin gənc tamaşaçılar teatrında, sən orada. O, mən də gəldim oraya, o ağa kişi Kazımov da, Allah ona ömür versin, can sağ olun. Mənə dedi ki, sən hazır aktyorsan. Hə, bu qeydiyyat olmadığına görə, qeydiyyatım olmalı, dedi, mən elə... Qayıtdım geri. Yaxşı, Əlvan mənim. Bax, belə də, indi o vaxt, yəni, belidir də, tələb belidir. Bax, indi, çox maraqlıdır, mən həməşə onu sizə yana-yana deyirəm. Allah sizi anadan gəlmə, belə yoğurub yumorla, belə də. Niyə, bax, eşliyimə görə söhbətimizdə bildim ki, yəni, Hacı baba rəhmətli ilə, Hacı baba Bağırovla işləmişsən. Bəli, bəli. Şəhv, Aslanovla belə yaxın olmuşsun. Niyə bax, indi bax, mən sizi o səhnələrdə görmək istəyirəm, o... Hə, Həsən bəl, mən o yaralı yerimdir, o səhnələrdə görmək üçün kiminsə gərək zəngi olunmalıdır, kiminsə gərək bığının altından keçməlisən. İnandırım sizi, o vaxtı Allah rəhmət eləsin qanı-qanı, bizim böyük bir sənətkarımızı itirdi. Siyavuş Aslan mənə dedi ki, mən səni göndərim Gənc Tamaşaçılar Teatrına. Ged mənim adımdan deyilək ki, səni ora axtıyor kimi şey götürsünlər, sən məhv olub gedirsən, sən batırsan. Heç. Mən gəldim, düzü gəldim, gəldim orada, o direktor da təzə gəlmişdi ora. Dedi ki, görüşlük hal-əhval tutdu ora bura, səmimi qarşıladı, dedi inşallah təzə gəlmişəm bura direktor. Mən qoy bir görüm nə var, nə yox, özüm sizi çağıracam.
Yaxşı. Aradan bir ay keçdi. Yenə Siyavuş mənim soruşdu ki, ay, nə oldu? Getdin. Dedim, valla getdim. Dedi, sizi çağıracağım. Sonradan Siyavuş mənim görər həmən adamı ki, bəs mən göndərdiyim adamı sən niyə götürmürsən? Nə qədər olmasa mənim sözüm yerə düşməməli idi. O da deyir ki, yer yoxdur. Nə bilim, bir bəhanə ilə, mən daha ora gelmədim. Çünki mən çox da qapı döyən döyürəm ki, kimsə. Və sonra da bir yoldaşın da yanına getdim, adını çəkməyəcə. O da dövlət teatrının rəhbəridir. O da mənə söz vermişdi ki, yer olan kimi 100% sən burada bizim teatrı, sən tipaj axtıyorsan, komik axtıyorsan, elə sənin səhniyə çıxmaq dəstdir. Mən getdim. Mən öz sözümü tutdum, getdim. O da necə deyərlər, o sözündən qaçdı. Götürməsinlər, canları sağ olsun. O, götürmürlər, götürmürlər. Onunla bayaq, mən yenə davam edirəm Allah'a şükür, sağ olsun. Bəli, rejissor kimi işləyirəm. Mən yenə də deyirəm, əgər məni qəbul eləsələr, mən axtıyor kimi yox. Mən rejissor kimi gedib, mən çünki rejissoru tanımışam. Allah önündə çatsın. Allah Tağlı nəsil müəllimə qəni-qəni rəhmət eləsin. Mən rejissoru tanımışam. Hansısa bir dövlət teatrında aktyor kimi, bak ki aktyor kimi mən sözümü vaxtında demişəm. Rejissor kimi istərdim ki, öz gücümü yoxlayıb və mən bir neçə rejissorların da qarşısında demişəm ki, əgər mən hazırladığım tamaşanı istimaiyyət qəbul eləməsə, tamaşaçı qəbul eləməsə, mən bu sənətdən ömürlük gedirəm. Sadəcə olaraq bizim bu millətə xas olan qəlblərimizdə yaşayan paxıllıq var. O paxıllıqlar ki, var ki, istedadlı adamları qoymurlar. Görürlər, gəlirsən tez qapını bağlayırlar. Əgər gəlsən də ora, sən işləməyə qoymazlar. İşləməyə qoymazlar. Bizim dərdimiz də, bəlamız da olmuyor. Bəli, bəlamız da olmuyor. Amma sağlıq olsun, qismət olsun. Bu mədəniyyət yerində. Bəli, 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 onu gördüm. Bəli, bizim öz ocağımızda orada üstündürüm. Bəli, öz şimdi görürüm. Bax, mən bir görürüm, bir iki dənə xarici filmlərə çəkilmişəm. İranda 86-cı da filmi, kəndirin filmi. Evet, nə yaxşı. Bəli, bəli. Rəhmətli Hacı Baba deyir ki, bana söz lazımdır. Səhniyə çıxandım. Bu gülüş üçün. Bəli, bəli. Nəysə, bu sözün qısası. Sağ olun. Həsən müəllim. Sağ olsun. Deyir o, xəmiri tutub sıxsanda bu istedad elə bir şey, barmaqların arasında. Bunu çıxacaq. Bəli. Yenə, buna bu günümüzdə də şükür. Şükür edirik. Allah indi açarsa bir qapatsa, neyin yer. Buna da şükür. Yenə də mən sözümü deyirəm. Öz yaradıcımla, öz şahidim, öz rejissorumla sözümü də deyirəm. İntihazı neyini? Zərər yox. Evi yoxdur. O da bizim tarihimizdə incəsənət işçisinin tarihi belə olmalı. Ağzımıza belə gəlir. Bəli, bəli. Buna da şükür. Bəli. Rəhmətli Erdəniz Zeynalov. Dövlətimiz, dövlətimiz. Hamısı verilməz Allah. Dövlətimiz budur biz. İnanın, bizdə də... Yaradıcı insanlara nə lazımdır? Mənəvi dəstək. Bəli, bəli. Bəli, məsəl üçün, bax, siz alınsınızı gözə baba alınır. Bax, bunlardan məndə də, mənə də səhələr. Allah canları sağ eləsin, bundan sonra həmi şeyləri də çəkirdilər. Necə ki, bu sizdə olan kimi, yəni, özünüz bilirsiniz da, bu sənət adamlarında olur. Həsən müəllim, bu günləri doğrudan da ürəyimizi açdıq, boşaltdıq. Mən sizdən axırda bir gözəl bir şeir istəyəcəm ki, o şeiri deyəsiniz, qiymətlər. Kim bunu qiymətləndirirsə, Allah Taala canları sağlamaq eləsin. Bizim mədəniyyətimiz, incəsənətimiz, sizi kimi insanlar var və mədəniyyətimizi, incəsənətimizi həmişə bu yolunda öz canınızı fəda eləyən bir insan kimi. Sizi kimi insanlar çox olsa daha da yaxşı olar. İnandırım sizi. Sağ olun. Bəli. Bəzən elə bizim sənətə elə adamlar gəlib düşür ki, bir adam məhəbbətdə qalır ki, gedib 5 ilini tutub tarır, nə yolla, hansı yolla gəlir teatrların birində işə girir, hansı yollansa birdən də fəxri ad alırlar. Bax, əsr fəxri ad sizi kimi sənət adamlarına lazımdır. Sən olsa bir Azərbaycanın mədəniyyət işçisi kimi, əməkdən mədəniyyət işçisi kimi. Siz bana çoxdan layiqsiniz, çoxdan. Təvam əmur, təvam. Mən inanım ki, siz təvam. Təvam əkarlıqdan zor olsa da, onu deyim ki, elə yeri gəlmişən deyim, sağ olsun, elə Cəbrar Rancıra hakimiyyətini baxsın, Mahmud Quliyev. Sonra Bakışar Mədəniyyət və Turizm İdarəsinin rəisi Əli Kiram Əliyev.
Ha, sağ ol. Sağ olsunlar. Halikdan mermer. Təqdim edirlər. Ben təqdim edirlər. Bak, burada bunların da eşsəriyyətinin sonradan tertiplər olub. Yani bir kismi nazirliklerdir. Onlar bir 6-7 dildir. Nere ki gördüyürük. Sağ olsunlar. Onu deyim ki, sözümüzü müdahale. Halikdan mermer. Bizim bu Bakı Mədəniyyət İdarəsinə rəyət gələndən sonra bizim bu mədəniyyət evlərində çox rəyələşir. Çünki Əl-Kiram müəllimi mən ardısa bir 20 ildən çoxdur ki tanıyıram. O indi yadına gələr gəlməz Mərdəkan Mədəniyyət evində Qurbanəli Müsəlov vardı, rəhmətli. Bəli, o orada rejissor idi. Bir kollektivdə yəni olmuş insanlar kimi. Yəni Əl-Kiram müəllim vəzifəyə gələndən sonra bizim mədəniyyətimizdə, mədəniyyət işçilərimiz arasında çox bir çəliş oldu. Əl-Kiram müəllim üçün işgüzar adamdır. İştələməyə böyük layihələr həyata keçirir. Bəli, bəli, bəli. İndi düzgün olmasa da burada adamın başını sildi Allah var. Bəli, bəli, bəli. Bəli, bəli. Bax, bu festivallarda da bundan sonra indi kimi qadir gəldi, gəldi. Bəli. Belə bu yaxınlarda Kevin. Bəli, Kevin. Biz hamısı 11 balla, 11 balla qiymətləndirdik. Qiymətləndirdik. Sağ olsun ki, sağ olsun ki, həm də mədəniyyət işçilərinin işləyənin qeydinə qalır. Bu adam uşaqdır. İşləyənin qeydinə qalır. Hər il olduğu kimi işçiləri görürsün, Qubiya, Xızı rayonuna, istirahətə, dincəlməyə gedir. Bu böyük özü bir işdir. Bax, bu deyə burada mənə demək ki, səhv eləməsə 2008-ci ildə dərsim verildi mənə, qoyduğu görəm. Ha, bəli, bəli. Ən yaxşı mədəni marif işçisi adına mənə layiq. Bəli, bəli. Şəhri Fərman və Fərman Əliyevin. Bəli, qiymətləndirildi. Sonra Müzəffər Salahovun 200 illik yubileyi ilə əlaqədə tamaşa göstərmişdik. Orada da yenə mənə hədiyyə, Fəxri Fərmanın bəli, sağ olsun, valla sözü. Yəni ki, işçinin qədrini bilən, işləyən adamı sevir, işləməyən adamı sevir. Düz. Bəli, bəli. Biz də ki, işləməyə, çalışmalıyıq, çalışmalıyıq ki, o da, onu da bizim ağırlamaq lazım ki, bəli, bunun mədəniyyət işçiləri, rəhbərliyi ilə bir mədəniyyət sahəsi inkişaflı istəyir ki, biz onun ehtimadını doğrultmalıyıq. Bəli, bəli, sağ olsun, onu da uzun ömür can sağlığı arzulayırıq. Bəli, deyirəm, sizin də gözəl şeylərimiz var ki, deyirsiniz, o şeylərdən bir kirləmiz var. Valla, çox doğrultmalıyıq, deyirəm, oğlum, çox doğrultmalıyıq. Ama ben dediğim ki, bu senin yanımdan başka istemiyorum. Ben de istedim ki, bizim çok büyük bir dünyaya el yedirmiş. Şahit ettim de, onun daha yaradığı nasıl çıkmıştım. Ah bir dert, nasıl edip tutarım, bir onun yaradığı şey nasıl çıkmıştı, ondan bir şey demiş oldu. Yeri gelmişsen de tedbirlerden anlamıyorum. Buyur, buyur. Besti yaptım, Müsri Kılıç Gölgesi'nde. Onun böyle bir şey değil mi? Gel çağırma Cavanşir'i. Gel çağırma Köroğlu'nu. Ne Babek'le, ne Nebi'yle hedelemezsen yağını. Kişi sense çırmalayıp öz kolunu, özün kuru öz hakkını. Ne vaxtadak Müsri Kılıç Gölgesi'nde yatacaksan. Özünle bak araylara çatacaksan, ne bak senin olacaktı öz kılıncın, Köroğlu'nun kılıncından daha parlak, daha iti. Bundan ötürü babamızın ruhu senden küsmez gati. Bes ne zaman senin adın çekilende düşmenimiz dişlenecek, toplanacak. Koş Köroğlu, ne bileydi bak gelecek. Beyler, hanlar delilerden baz alacak. Güneninden, bugününe Misri kılıç kalıp kardeş. Bugününden sabahına ne kalacak? Ne? Ne kalacak? Çok sağ ol Hasan Bey. Çok sağ ol. Çok sağ olun. Çok var o ki bizim devletimizi kabul edip geldi. Ve bu günlerinde bizi böyle nasıl şirket edelim sen de bu. Sen benden size bir yazılık işlemde. Güzel güzel. Allah'a tekrar hazırlayın. Çok sevindim. Allah'a sağlık. Allah'a sağlık. İnşallah biz
böyle planlaştırmışız ki gelen sizin 65 yılınızı qeyd edəcəyik. İnşallah o vaxt. Ne bilmem, ömür vəfa eləsə Allah inşallah. Allah inşallah. Gələnlə kimi də inşallah bizim mədəniyyət evimizdə fikri qutaracaq. Zivə xanıma da uzun ömür can sağlığı arzulayırıq. Onun rəhbərliyi ilə bu tədbirimiz hazırlaşacaq. İnşallah mən də rejissor kimi əlimdən gələn nə gəlirsə bacarım istidadımdan. Bizim bu gözlüyüzü böyle gözler bir hemen her tarafı hazırlayacağım onu inşallah. Ne ki sağlık olsun, ne ki müzebiyerler. O gün Allah Teala bize kısmet edersin. Çok razıyım bunu. Çok ömrüm de sizden çok razıyım. Siz ki benim bu emeğime o gelaya değer verirsiniz. Görmek konusunda davranıyorum size. Teşekkür ediyorum size. Benim zamanda sizin için emektar sonra. Çok sağ olun. Çok sağ ol sen de. Çok sağ olun. Size uzun ömür arzuluyorum. Çok sağ ol Esen Malik'im. Allah Teala sizi daim var eylesin. Çünkü sizi kimi insanlar ne kadar medeniyetimizde, Azerbaycanımızın incisinin sənətində böyle olsalar, bizim edebiyatımızda, medeniyetimizde, incisinin sənətimizde ne de deyirler, öz faydasıyla, inkişaf yoluyla gedər. Bir daha size bu yolda uğurlar arzuluyorum. Size uzun ömür, can sağlığı arzuluyorum. Ve ben gelecekte de inanırım ki bizim böyle görüşlerimiz tezgüt olacak. Ve inşallah o yübüleyi de ki bizim Bakın News TV, şahsen başta İlham Məlim redaktor olmakla o verilişleri, o güzel yübüleyi biz gelip çekeceğiz. Ve onu bizim çok sayılı tamaşaçılarımıza təqdim edeceğiz. Aziz ve hürmetli tamaşaçılarımız, hürmetli bizi seyreden güzel insanlar. Bak bugünümüz de böylece geldi çekti. Ama heder yere gitmedi. Çünkü bu günlerim ömrünün 45 ilini Azerbaycan'ın medeniyetine, incesenetine sərf edilen güzel bir insanla sizi tanıştık. Ve arzumuz budur ki, Həsən Məlim'e de uzun ömür can sağlığı arzulayaq. Həsən Məlim kimler ne kadar çok olsa bizim edebiyatımız, medeniyetimiz, incesenetimiz de inkişaf edilir. Zəhmətkeş incəsənət, mədəniyyət işçilərinə həmişə biz uzun ömür, can sağlığı arzulayırıq. Və arzumuz budur ki, həmişə bizim bir arzumuz budur ki, bizim o işğalda olunan, işğal altında olunan torpaqlarımız geri qayıtsın, Ali Başkomandanımızın rəhbərliyi altında biz yenə Cəbrailimizə qayıdaq, Laçınımıza qayıdaq, Şuşamıza qayıdaq və orada da gelip böyle güzel verilişler, böyle güzel yaradıcı insanlarla sizleri yakından tanışırım. Ve bununla da bugünkü bu güzel verilişimizi ben sona getiririm. Biz gelirik, helalik. Ama sabah yine gelelim. Sağ olun, sağlıkla kalın.